Yusufova Kemalə Yavər qızı. Bəli. 66-cı təvəllüdlü. 36 ildir məxsusi mən burada yaşayıram. Və elə bir vaxtlar olur ki, sularımızın kəsilməsi olur. Amma ona baxmayaraq axır vaxtlar bura elə bil ki, mənzil istismar idarəsi asfaltı elə bil ki, üzlədi, təzələdi. Amma ona baxmayaraq yenə də çalılar yaranır. Çünki dərindən olunmadı. Sadəcə üzdən elə bil çəkirlər, belə gedirlər, ondan sonra yenə də həmin problem bir də yaşayanmış. Bu, məsələn, bu qışda yerdə hansı problemlər olur bu məhəllərin, Papanın ilçəsinin hanı? Çox, məsələn, çox, demək olar ki, elə bil ki, yolların darlığı var burada. Sonra, bax, dənələ, o, bax, Navalçanın eləncinə, təmirsiz olması, bax, bunları ancaq demək olar. Sizcə, aidiyyəti qurumlar hansı tədbirləri görməlidirlər, hansı laqeydliklərlə üzləşir insanlar? Mən deyərdim ki, arada tez-tez olmasa, arada bir özləri gəlib yaşayır, sakinlərlə özləri soruq-sual eləməlidirlər, onların problemlərini soruşmalıdırlar. Tağıyev xatirə. Buyurun, aha. Gedi, asfaltı yarıya qədər vurublar, o asfalt nədir vurublar? Bu bir. İkincisi də ki, problem bir axtarsın çoxdur. Qazı deyil, qış gəlməmiş kəsirlər. Bu nə qışdır? Biz donuruq evin içində. Və hansını deyim, işığı bir problemli. Hamısı, hər şey problemlidir. Hansını deyim sənə? İşsizlik problem. Valla, onun işləyir heç nə. Aparat ki, nə onu. Valla, dünən gecədən gedim işsizlik. Yenə iş olar. Əhmədov var deyə. Buyurun, bax, anam, hansı problemlər var papanın küçələrinin? Bax, xarabalıqdır. Yaşı gəlirik, yaş gəlməyik, yaş qaz gəlməyik. Heç nə, bizdə yollar problemdir. Girişimiz yox, çıxışımız yox, yollar da etkinində. Mən şəxsən 3 ayın içində 2 dəfə pirdə qırdırmışam maşına. Yəni, yollarımız püskündədir. Bəs müraciət olunubmu sakinlər tərəfindən, aidiyyəti qurumlara? Kim müraciət edib, ancaq yəni, baxılsa, azad olsa yaxşı olardı. Yəni, məlahə bu küçələrin girişi, çıxışı yoxdur. Bu metro tərəfdən ki, yolu bağlıdır. Siz yəqin çəkinlik çəkirsiniz, yəqin məhəllə, dar yollarda yəqin. Əlbəttə, yollar itkinindədir. Hansı yama, tədbirlər görülməlidir sizcə? Bə, yollar çəkilməlidir. Bəzi sular partlayır orada. Bəli. Bütün küçə, hər bir şey çay axır. Bir dənə balıq lazımdır, tutma şey, qırmaq lazımdır ki, balıq tutaq. Və tez-tez partlayır sular. Yəni, yollarımız pis gündədir, bir sözlə. Adınız Olar dayı, adınız Əhmədov. Adım Ağaverdidir. Familiyanız, yəni çünki... Əhmədov. Təşəkkür edirəm. Abbaszadə Osman, Sudeyev oğlu. Buyurun. Mənim özüm bu 2019-cu ildə ceza çəkmə məhsəsindən 11-ci kolondan oradan çıxmışam. Xanım, hansı dövlət iş yerlərinə müraciət eləmişəm? Hələ daha ki, bizim bu prezidentimizin qərarı olub ki, məsəl üçün, çıxanlara kömək edin, cəmiyyətə qarışsın, eləsin. Yaman ki, gedmişəm bu hərbi qospitalada, bu yaxınlıqlarda o işə düzəlməyə, idarələrə də
Xanım, məni işə götürən olmayıbdı. Ya soruşublar ki, yaşın çoxdur, əlini keçib. Ya da deyirlər ki, cəza çəkmə müəssisəsində yatmamsansa, bizə araş gətir, səni işə götürür. Bədbəxt eləyiblər kəmatçı da, bədbəxt. 2019-cu ilin fevralından mən çıxmışam, bazı qalmışam işsiz. Nə hökumətdən bilməyə bir kömək var, yəni ki, bir yardım gedim alım, onunla nəsə özümü dolandırım. İdarə ya eləyim. Bir çörək alım, ya bir özümə bir siqaret Dəpriz alım. Də... Yəni ki, mənim vəziyyətim çox acınaqlı vəziyyətdir. Sənin yox, hələ hamısı buradakilər. Burada yaxşı ki, indi qohumlar var, qonşular var, mənə də onlar kömək eləyir. İş, ya, mən... iş vermirlər də qızım. Qalmışam işsiz. Türmədən gələni işə bərpa eləməlidir bu. Siz üzr istəyirəm, adınız necə oldu, anamıyam? Rüzayəbi xan bey. Buyurun, sizin məsələn, bəs siz nə kimi problemlər? Yox, belə olmaz axı, bıraxmışam başda-başına dolub dünya oğru, əyri-üğri olacaq da. İş olmalıdır, zavod lazımdır, fabrik lazımdır, ay qızım. Yatır hamısı, bu boyda baladar seçin, dünya Sərdarovadır, hansını tüm qayız, nasıl olsun, bütün zatdır. Zahar gedir, bir dənə lazımdır ki, kömək gedir. Çarçılıqdan bunlar türmədən çıxıb neynəsinlər bir sən? Gəlin geçsinlər oraya. Siz qohumsuz, anasınız. Yox, yox, məliyik də, məlidir. Bunlar hamısı qarəkdir. Mənim özüm, məsəl üçün, Zəngəzur mahalınanam. Yerivan qaçqınlarından. Yəni, Yerivanlıyam. Bizim əslimiz Yerivanlıdır. Düzü, burada böyümüş, iyi boya satmış, gəliblər də, qaynamış, iyi qarışmış, iyi qonşulardır. Bu məli. Yazım cəmat qalıb, başına döbədir. İstədiyim odur ki, heç olmasa mənə bir işlə təmin olunum. Bir ailəm var, nəvələrim var. Hara müraciət eləmişsiniz, qardaşım? Hara müraciət eləmişsiniz bu adiyyəti yerlərə? Baku, elektronik dinlədir, orada müraciət eləmişəm, hərbi qostala da müraciət eləmişəm. Axırın getirin bunu. Dəmir zavoduna da müraciət eləmişəm. Daş demişəm, özüm də şoferəm, profesional şoferəm. Aha. Heç olmasa maşın dim götürüm, indi bu taksilərlə də ki, düz gəlmir. Yəni, heç olmasa idarə bir zibil maşını olsun, ona zan razıyam, asfalt maşını olsun. Hökumət idarələrində, bəli, mən istərdim ki, işləyim. Yəni ki, qabaq özüm Dövlət Neft şirkətində işləmişəm. Tutulmamışdan qabaq, 15-ci platformada işləmişəm. Yəni, şoferdə işləmişəm, az neftdə şoferdə işləmişəm, Vaqif müəllim razı. Amma başınıza bu qəza gələndən sonra orada qəbul eləmədilər sizi, eləmi? Ora gedib mən müraciət edirəm, burdan bura mən gedirəm, bunlar mənə qəbul eləmir. İndi mən bilməm, o köhnə xazinlər mənə qəbul eləyər, yoxsa yox. Siz heç getmədiniz köhnə yerinizə, niyə? Ürəyim qırıldı, gedirəm, görürəm ki, hamısı mənə deyir ki, belə. Yəni, yaşın çoxdur, əlini keçib, bir də ki, deyirlər ki, türmədə yatmırsan, olmaz. İndi bizim bu dövlət bununla bir qərar eləsin, bir iş biz belə olmaz axı. Biz axı bu cəmiyyətin adamıyıq da. Bundan qabaq olmamışıq. Bu qədər. İldən mən bura gəlmişəm, bu kanalizasiya düzəlməyib, özümüz düzəltmişik. Gəlirlər ki, bələdiyə seçir. Gəlsin, mənim kanalizasiyamı düzəlsin də, o cibi üçün əlləşir. Kanalizasiyalar pis gündədir. Bir dənə adam gəlin mara, bacalar, yuğulsun, yuğulsun, gəlin təmizlətdirin də, jəkə pul verir, cəbant, nalox verir, pul verir. Bir dənə bacanı təmizləyən yoxdur.